Bugün Asan Xidmət İşçilərinin Peşə Bayramıdır. Prezident İlham Əliyev 2012-ci il dekabrın 29-unda ilk Asan Xidmət Mərkəzini fəaliyyətə başladığını nəzərə alaraq 2017-ci il dekabrın 29-unda hər il həmin günün ölkəmizdə Asan Xidmət İşçilərinin Peşə Bayramı günü kimi qeyd edilməsi barədə sərəncam imzalayıb. Hazırda ölkədə 21 Asan Xidmət Mərkəzi fəaliyyət göstərir. Onlardan 6-sı paytaxtda olmaqla digərləri Sumqayıt, Gəncə, Sabirabad, Bərdə, Qəbələ, Masallı, Quba, Mingəçevir, İmişli, Şəki, Şamaxı, Kürdəmir, Tovuz, Ağcıbədi və Balakəndədir. Bakı, Gəncə və Sumqayıtda növbəti, Lənkəran, Salyan və Naxçıvanda isə ilk asan xidmət mərkəzləri inşa olunur. Asan xidmət mərkəzlərində müxtəlif dövlət orqanları, həmçinin özəl şirkət və müəssisələr tərəfindən ümumilikdə 320-dən çox xidmət göstərilir. Bugünədək mərkəzlərə 7.672.000-dən çox vətəndaşın 49 milyondan çox müraciəti daxil olub. Keçirilən rəy sorğularına əsasən vətəndaşların xidmətlərdən məmnunluq əmsalı 99,5% təşkil edir.